Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Türkiyəli müğənni Hadisə dünya ulduzu Rihanna'nı təkrarlayıb. Olay yazır ki, o Rihanna'nın bir neçə ay əvvəl geyindiyi libastan ötən gün istifadə edib. Valentina brendindən olan geyimlə Rihanna mart ayında Oscar mükafatlandırma mərasiminin partisində görüntülənib. Türkiyə ifaçı isə mayın 29-u New York'da baş tutan konsertində həmin paltarı geyinib. İki libas arasında çox bənzərlik olsa da bir sıra fərqli məqamlarda var. Belə ki, hadisənin geyiminin alt hissəsi şal var, Rihanna'da isə ətəkdir. Lakin bu bənzərlik sosial şəbəkələrdə müzakirə yaradıb. İstifadəçilər iki yerə ayrılaraq geyimin hadisəyə, yoxsa Rihanna'ya yaraşması ilə bağlı şərhlər yazıb. Qeyd edək ki, söz gedən brend ilk dəfə bir türk ifaçını konsertə hazırlayıb.